Akşamınız xeyir olsun. Saat 19'u göstərir. Efirdə region xəbərlərdir. Xəbərləri sizə mən Əfsanə Mehdiyeva təqdim edəcəm. Təfərrüatlardan əvvəl anonslar. Quba və Qusarda avtomobil yolları əsaslı təmir olunacaq. Prezident sərəncam imzaladı. Füzulinin sakinləri daha 94 nəfər artdı. Bugün 22 ailə bu şəhərə köçdü. Xocavənddə məktəbdə əl qumbarası tapıldı. Quba və Daşkəsənə qar yağdı. Qarın qalınlığı 15 sm çatdı. Soyuq hava özü ilə birlikdə bir sıra problemlər gətirdi. Quba Xınalı yolunda hal-hazırda yollar buz bağlayıb, hərəkət çətinləşib. Qızılcadan növbəti ölüm halı. Lənkəranda 3 yaşlı uşaq bu virusdan dünyasını dəyişdi. Saatlıda müəllim və şagirdlər zəhərləndilər. Hazırda xəstələrin vəziyyəti necədir? Region xəbərlərindən biləcəksiniz. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Quba və Qusarda avtomobil yolunun əsaslı təmiri ilə bağlı sərəncam imzalayıb. Sərəncam əsasən 22 min nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini birləşdirən Qırmızı Qəsəbə Quxuruba avtomobil yolunun əsaslı təmiri ilə bağlı ilkin olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 1 milyon 500 min manat ayrılıb. Yenidən qurulan Füzulidən sizə xəbər verək. Füzuli şəhərinə bugün daha 22 ailə 94 nəfər köçürülüb. Ailələr Füzulidə böyük coşquyla qarşılanıblar. Doğma yurda köçən ailələrə mənzillərinin açarları təqdim olunub. Sakinlər sevinç hissi ilə mənzillərinin açarlarını təhvil alaraq yeni evlərinə məskunlaşıblar. Bununla da Füzuli şəhərində 380 ailə olmaqla 1392 nəfərin daimi məskunlaşması təmin edilib. Qarşıdakı günlərdə də Füzuliyə ailələrin köçürülməsi davam edəcək. Qarabağın gözəl və qədim kəndlərindən biri haqqında danışacaq, Tux haqqında. Qarabağ bəylərinin yaşadığı məkan olmaqla yanaşı, həm də dövrünün ən inkişaf eləmiş yaşayış yeri olub Tux. Ziyalıları, elm xadimləri, görkəmli şəxsiyyətləri ilə seçilən kənd bir zamanlar istehsal mərkəzi kimi şöhrət qazanıb. Xüsusən də şərabları ilə məşhur olub. Əməkdaşımız Elnur Tofiq Tuğun şərabçılıq ənənəsini araşdırıb. Bu sahəni yenidən bərpa etmək, Tuğu şərabçılıq turizmi mərkəzlərindən birinə çevirmək olar. Prosesə artıq başlanılıb. Baramaçılıq, əkinçilik, heyvanlarlıq. Bunlarla yanaşı Tuğullular ta qədimdən şərabçılıqla da məşğul olublar. Dəmiyə torpaqlarında yetişən nadir üzüm növlərindən qiymətli şəraplar hazırlayıblar. Dünyanın məşhur şərab brendlərinin hazırlanmasında əlbəttə xüsusi növ üzümlərdən istifadə olunur. Həmin məşhur üzüm növlərindən biri də vətəni Qarabağ olan Xindoq edir. Bugün Tuğda salamat qalan bağların birində həmin məşhur üzüm növü Xindoq yetişdirilir. Bəli, salamat qalan bağlar. Bir zamanlar Füzuli rayonundan başlayaraq Tuğ kəndinə qədər ərazilərin demək olar ki, hamısı məşhur Xindoq növlü üzüm bağlar olub. Amma erməni vandallığı bu bağlardan da yan ötməyib. İşğal dönəmində ermənilər Tuğ kəndi ərazisində olan üzüm bağlarını da məhv ediblər. Kəndə aid 100 hektarlarla üzüm bağından təqribən 90%-nin görünüşü bax bu cürdür. Tuğda şərab istehsalı işğal dönəminə qədər mövcud olub. Yaşı 70-dən çox olan Tuğ sakini Vahid Göyüşov deyir ki, şərab müəssisəsinin tarixi çox qədimdir. Təəssüf ki, ermənilər onu da məhv ediblər. Üzümləri yığırdıq fındıq çubuğundan hörülmüş səbətlərə. O səbətləri də gətirirdilər. Bax, bu da belə böyük kəlləkləri idi. Qoyurdular maşına kəlləkləri, ağzı açıq. Tökürdülər o kəlləklərin içinə, gətirirdilər burada onu istehsal eləyən. O vaxt ona kirviş deyirdilər. Gətir tökürdülər, orada beton olurdu, qəlbdə olurdu. O betonun altından da böyük turbalar salırdılar. Burada əyaqlarına sapıq gerirdilər, o fəhlələr. Onu əyaqlayırdılar, əzirdilər, o şirə tamamilə gedirdi, setqadan keçirdi, o bojqalara yığılırdı. Vahid Köyüşovun danışdıqları özünün gördükləridir, amma Tuğun şərabçılıq ənənəsi minillərlə ölçülür. İşğal dönəmində Tuğ kəndi
tamamilə dağıdılsa da, kəndin qədim şərabçılıq ənənələrini əks etdirən bəzi faktlar günümüzə qədər gəlib çatıb. Hazırda biz Tux kəndindəki bəy evlərindən birinin həyətindəyik və bu həyətdə diqqətimizi bax bu quyular çəkdi. Bu quyular dönəmində şərab hazırlanması üçün istifadə olunub. Əslində bu şərab quyularına kənddəki bütün böyük evlərin həyətində rast gəlinir. O zaman həyətlərdə quyularla yanaşı torpağa basdırılmış böyük küplər dolub. Quyular şərabın hazırlanması, küplər isə məhsulun saxlanılması üçün istifadə edilib. Durduğumuz bu yerdə quyular, hansı ki şərab üçün nəzərdə tutulubdur. Quyunun, üzümün ilk yığılıb istehsal olduqdan sonra burada əzilib həmin o quyulara yığılması və o quyuda çöküntü yaratdıqdan sonra ikinci mərhələ, üçüncü mərhələ süzülə-süzülə, yəni növbəti mərhələlərə keçib, nəhayət axırda bu şərabın alınması prosesi, yəni belə gedir, çox mürəkkəb bir prosesdir. Bu prosesi işlətməyən adamlar bəlkə də bilməzlər, anlayışları olmaz. Amma bizim gözümüzün qabağında olduğuna görə bu bizim üçün daha yaddaşımıza həkk olub. Tuğda hazırlanan şəraplar saxsı küpələrdə torpaq altında saxlanılıb. Həmən küpləri işğal dönəmində ermənilər məhv etdiyindən günümüzə kiçik parçalar qalıb. Məşhur tuğ şərapları zamanında ağacdan hazırlanan çəlləklərdə də saxlanılıb. Tuğda istehsal olunan şəraplar şüşə qablarda yox, xüsusi olaraq hazırlanmış bu cür taxta çəlləklərdə saxlanılıb. Taxta çəllək şərabı daha da keyfiyyətli edib. Amma təəssüflər olsun ki, işğal dönəmində geriyə qalan çəlləklər, həm də bunları istehsal edən müəssisə ermənilər tərəfindən tamamilə dağıdılıb. İşğaldan azad ediləndən sonra Tuğda xindoqi növlü dəmiyə üzüm bağları da bərpa olunmağa başlayıb. Hətta bu üzümdən 2000 litr şərab da hazırlanıb. Gələcəkdə kənddə şərab istehsalının artırılması, satışı və ixracı da nəzərdə tutulub. Ən əsası isə Tuğ ölkəmizdə şərabçılıq turizmin mərkəzlərindən birinə çevriləcək. Elnur Tofiq, Elmin İsfəndiyarov, Kamil Eldaroğlu, ASTV Xəbər. Xocavəndin Yemişcan kənd ərazisindəki məktəbdə partlayıcı tələ qurğusu aşkarlanıb. Anam əməkdaşları məktəbin sinif otaqlarının birində yazı masasına quraşdırılmış 2 ədəd F1 əl qumbarası tapıblar. Tələ qurğu anam əməkdaşları tərəfindən zərərsizləşdirilib. Qeyd edək ki, işğaldan azad edilən ərazilərdə mina təmizləmə əməliyyatları zamanı dəfələrlə tələ minaları improvizə edilmiş partlayıcı qurğulara rast gəlinib. Qarabağ Universitetinin nəzdində peşə təmayüllü məktəbin yaradılması nəzərdə tutulur. Bu barədə peşə təmayüllü siniflərin təşkili layihəsinin hesabat tədbirində məlumat verilib. Universitetin tabeliyində peşə məktəbin yaradılmasının bağlı müzakirələr gedir və biz düşünürük ki, təmayülləşmənin düzgün təşkili üçün əhalinin işğaldan azad olunmuş zonalara qayıdışı mərhələ şəkildə olduğuna görə saylar artdıqca əlbəttə ki, peşə təmayüllü siniflərin də orada təşkilindən mütləq baxılacaqdır. Ötən gün ölkə ərazisində qeyri-sabit hava şəraitinin müşahidə olunması və temperaturun kəskin aşağı düşməsi dağlıq rayonlarda qarın yağmasına səbəb olub. Quba və Daşkəsən rayonları da ağ örpəyə bürünüb. Qubanın dağlıq ərazilərində, Daşkəsənin isə mərkəzində qarın qalınlığı 15 sm-dir. Daşkəsənin dağlıq ərazilərində isə qar 30 sm-ə çatır. Bu rayonların həyatında nəyi dəyişib? Hansı çətinliklər yaranıb? Əməkdaşımız reportaj hazırlayıb. Biz də izləyək. Dağlıq rayon olan Daşkəsəndə heç kəsi qarla təəccübləndirmək olmaz. Bu ildə istisna deyil. İndiyə qədər rayonda bir neçə dəfə qar havası olub. Amma ilk əsl qar dünən axşam yağıb. Gələn qar biz üçün uzu bərəkət gətirib. Bu yeni il qarşısında bizə seviş gətirdir. Havanın soyumasına baxmayaraq Daşkəsəndə həyat öz axarı ilə davam edir. Əvvəlcədən hazırlıq görüldüyündən rayonda ciddi çətinlik yaşanmır. Hal-hazırda heç bir problem yoxdur kommunikasiya ilə bağlı. Məlumat verdiyim kimi, işıq, qaz, su təchizatı öz qaydasındadır. Səhərdən rayonun yolları qardan və buzdan təmizlənib. Həm Respublika Əhəmiyyətli, həm də rayon daxili yollar avtomobillərin hərəkəti üçün açıqdır. Səhər saat 5 radələrindən 2 ədəd qreyderimiz, 1 ədəd ekskavator, 1 ədəd üyəmdir. Qanlı qüvvəmiz bütün yolları sıyırılmış. Yollar qardan təmizlənsə də ehtiyatı əldən vermək olmaz.
Daşkəsənə yağan qar özüylə sevinç və ruzu bərəkət gətirməklə yanaşı, həm də yollarda bir sıra narahatçılıqlara da yol açır. Belə ki, mütəxəssislər məhz Daşkəsənin yollarına istifadə edərkən sürücülərə mütləq qaydada öz nəqliyyat vasitələrinə qış şinlərindən istifadə etməklə nəqliyyat vasitələrini saz vəziyyətdə məhz bu yollardan gəlib getmələrini tövsiyə edir. Bu məsləhət şimal bölgəsinin sürücülərinə də aiddir. Xaçmaz, Quba və Qusarın düzənli ərazilərinə 3-4 cm, ucqar yaşayış məntəqələrinə isə 13 cm-dək qar yağıb. Yollar buz bağlayıb. Quba Xınalı yolunda hal-hazırda yollar buz bağlayıb, hərəkət çətinləşib. Gərək təkər yaxşı olsun ki, hərəkət eləyə biləsən. Nabələt sürücüləri tövsiyəmiz odur ki, ehtiyatı əldən buraxmasınlar. Yüksəkliyə doğru qalxdıqca daha çox yollarda buzlaşma var. Ona görə də ehtiyatlı olmaq lazımdır. Əsasən də axşama doğru bütün yollar tamamilə buz bağlayır. Yol İstismarı İdarəsinin işçiləri və texnikaları yolların qardan və buzdan təmizlənməsi ilə məşğuldurlar. Avtomobillərin təhlükəsiz hərəkəti üçün mümkün tədbirlər görülür. Əraziyə yağan qar əsasən 32-ci kilometrdən 38-ci kilometrə olan ərazi ki, həmin ərazidə qarın hündürlüyü 12 santimetrə kimi olmuşdur. Buna baxmayaraq, ərazidə olan növbəçi texnika vasitəsi ilə həmin hərəkət zolağını qardan təmizləmişik. Bugün həm şimal, həm qərb bölgələrində qar kəsilib, amma hava dumanlı və çiskinli olduğundan sürücülər yenə ehtiyatlı olmalıdırlar. Xaliq Qurbanlı, Elnur Teymurov, Rövşən İlyasov, ATV Xəbər. Bu sujetdən sonra istər-istəməz sabah hava necə olacaq sualı yaranır. Gəlin bu sualda aydınlıq gətirək. Sabah rayonlarda hava əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcədə isti, gündüz 6-11 dərəcə isti. Dağlarda gecə 10-15 dərəcə şaxta, gündüz isə 0-5 dərəcə şaxta olacaq. Növbət xəbərimiz isə Saatlıdandır. Bu rayonun Qaranur kəndində müəllim və şagirdlərin bir qrupu dəm qazından zəhərləniblər. Hadisə necə baş verib və zəhərlənənlər hazırda vəziyyəti necədir? Sualın cavabı reportajda. Saatlı rayon Mərkəzi Xəstəxanasının təcili tibbi yardım şöbəsinə 9 nəfər yerləşdirilib. Onlar hazırda təmir olunan Qaranur Orta Məktəbinin 8 şagirdi və bir müəllimidir. Şagirdlər hər gün onlar üçün xüsusi ayrılan avtobusla qonşu Fətəli kənd məktəbinə gedirlər. Elə hadisə də 4-cü sinif şagirdlərinin məktəbə daşınması zamanı baş verib. Ora apardığımız vaxtı uşaqlarda ürək bulanması və qızı ki, halsızlıq baş vermişdi və biz məktəbə çataraq təcili yardıma zəng vurduq və təcili yardım yaxınlaşıb uşaqlar gətirmişik mərkəzi xəstəxanaya. Hal-hazırda indi yaxşıdırlar, yəni normal vəziyyətdədirlər. Buna baxmayaraq onların müalicəsi davam etdirilir. Hazırda vəziyyətləri stabil olaraq qalır, yaxşıdırlar. Təbəb hələlik dəqiqləşdirilməmiş dəm qazı ilə zəhərlənmə diaqnozu qoyulub. İlkin ehtimala görə dəm qazından zəhərlənmə avtobusun havalanma sisteminin nasazlığı üzündən baş verib. Səhlənkarlıq ucbatından maşına qaz sızma olub, yəqin ki, yanacağı yaxşı yandırmayıb, yəndəsə olub, ondan uşaqların bir qismi qismən zəhərlənib. Dəqiq rəy nəqliyyat vasitəsinin texniki ekspertizasından sonra veriləcək. Günay Bünyadzadə, Fərid Fəyyazoğlu, Rüya Bələniyarlı, ATV Xəbər. Daha bir az yaşlı Qızılçadan dünyasını dəyişib hadisə Lənkəranda baş verib. 3 yaşlı Uğur Abızadə yüksək hərarətlə Lənkəran rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlər uşağa yardım göstərsə də onun həyatını xilas etmək mümkün olmuyor. Ailənin digər övladı 4 yaşlı Yunus Abızadə də hərarətinin olduğunu, az yaşlının Bakıdakı xəstəxanaya göndərildiyini bildirilir.
Lerikdə evlərin birində partlayış baş verib. Hadisə rayonun Noda kəndində qeydə alınıb. Maye qaz balonunun partlaması nəticəsində Asif Məmmədov və həyat yoldaşı İlham Məmmədov ağır bədən xəsarətləri alıblar. Hər iki yaralı Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hadisə nəticəsində ev yararsız vəziyyətə düşüb. Faktla bağlı araşdırma aparılır. Xəstələrdən biri Məmmədova İlhama Mürsəl qızı hər iki yuxarı və aşağı ətrafların boynun sifətin termiki yanıqları yanıq şoku ilə daxil olmuşdur. Xəstənin vəziyyəti ilə əlaqədar olaraq xəstə reanimasiya şöbəsinə qəbul olunmuşdur. Digər xəstə Məmmədov Asif Əli Abbasoğlu hər iki yuxarı və aşağı ətrafların sifətin boynun termiki yanığı diaqnozu ilə daxil olmuşdur. Xəstə cərrahiyyə şöbəsinə qəbul olunmuşdur. Növbət sujetimiz elə bu mövsümün, xüsusən də qarlı havanın təamından olacaq. Söhbət Xəngəldən gedir. Qazaxda Xəngəli necə hazırlayırlar? Bu haqda sujetimiz var, izləyək. Qışda yeyənə ləzzət verməklə yanaşı, həm də soyuq dəymədən əla müalicə üsuludur. Adını da qaşıq xəngəli, sulu xəngəl, qaşıq aşı, xəngəl istisi deyirlər. Baxır, hansı bölgədə bişirilir. Daş Salahlı kəndindəyik. Bu kənddə hər bir ailədə qurutlu yayma xəngəl hazırlanır. O cümlədən də qonağı olduğumuz Mehdiyevlər ailəsində. Yoğururuq. Duzunu da yaxşı eləyirik, gözəl yayırıq, bunu da sinilərə çəkirik, pişiririk, gözəl yiyirik. Deyərik ki, ləzzətli olsun, gözəl olsun. Üstünə də beçək kəsirik, qurut tökürük üstünə, gözəl özümüz hazırladığımız qurutdan tökürük. Üstünə də yağ soğan əridirik, tökürük, gəh cücə tökürük, gəh nəvlim ət tökürük. Xəngəlin hazırlanmasına təxminən bir saat vaxt lazımdır. Tək adam üçün çətin olduğundan bu yeməyi köməkləşərək hazırlayırlar. Qazaq xəngəli elə bax, bu qaydada da pişir. Xəngəl pişirəndə xəngəli gərək elə pişirəsən ki, xəngəl qazanın içində bir-birinə yapışmaya. Yayqısını gözəl verəsən, dənə bir çıxa xəngəl. Böyük qazanlarda ocağın üzərində bişirilən xəngəli uşaqdan böyüyə hamı sevir. Nənələrinə dəstək olmaq üçün nəvələr də öyrəndikləri saz havalarını ifa edirlər. Bu da xəngələ əlavə dad verir. Qazaqda adətdir. Xəngəl süfrəyə qurutla verilir. İndi əsil xəngəl havasıdır. Nuş olsun. Günel Habil qızı Alməmməd Nəbiyev, Elmar Qasımov, Cavid İsmail, ASTV Xəbər. Və sonda qaynar xətti nəzərinizə çatdırmaq istəyirik. Hörmətli tamaşaçılar, qaynar xəttimizə zəng eləyərək bu nömrəni nəzərinizə çatdıraq. 051-511-1956 nömrəsinə zəng eləyərək qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə bizə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Bugünə bu qədər. Sağ olun, salamat qalın.